Azərbaycanda koronavirusa yoluxanların sayı durmadan artır. Bugün 3169 yeni yoluxma faktı qeyd alınıb. 1404 nəfər müalicə olunub və sağalaraq evə buraxılıb. Koronavirus testinin nəticələri müsbət çıxmış 26 nəfər isə vəfat edib. Ölkəmizdə bugünə kimi 87163 nəfər COVID-19'a yoluxub. Bunlardan 60869 nəfəri bu xəstəlikdən sağalıb, 1079 nəfər isə vəfat edib. Yeni yoluxma faktlarını aşkarlamaq üçün bugün 13618 test aparılıb.